Salam YouTube, Grafon Online'dı. Gördüyünüz gibi bu günleri biz studiyadan kenara çıkmıyoruz. Çünkü neye göre? Yaz gelir, yay gelir, havalar kızınır ve biz Kartej Ofçu kanalı ile birlikte balık tutmağa gittik. Ve biz indi bu dakika balık ovundayız. Hamınızı Kartej Ofçu kanalına abone olmağa davet edelim. İndi isə gelin haberlerden danışalım. Keçen hafta bildiğiniz gibi bütün haberleri ancak Xiaomi'nin təqdimatı zəbt etmişdi. Bundan başka bu gülüş günü ilə bağlı olarak bir çox sayfalar, haber sayfaları özünə məxsus bu gülüş gününü qeyd ediblər. Yəni ki, fake newslarla haber portallarını doldurub. Bizim komandamız isə bu cür fake newsların içərisində ən maraqlarını seçib sizə təqdim etməyə hazırlaşır. Zənnimcə kanalımıza və bizim Grafon komandamıza like düşür. Beləliklə, mən xəbərlərə, siz isə like'lara başlayın. Getdik! İlk olarak Motorola'dan başlayaq. Məşhur informator olan Lix Spinner, Motorola G60 smartfonlarının bütün xarakteristikasını internetdə yayıb. Bu infolarda G60 smartfonu Redmi Note 10 Pro smartfonunun parodiyasıdır. Texniki tərəfdən bomba olan G60 qiymətinə görə Note 10 Pro'dan dəfələrlə baha olacaq. Çünki Motorola öz qadjetlərini normal sata bilmədiyi üçün qiymətləri camalın qoyuna qaldırır. Zənnimcə Motorola'nı da elə LG Mobile'ın aqibəti gözləyir. Çünki nəyə görə? Siz axı Grafon izləyicilərsiniz və Grafon abunəçilərsiniz və hamınız bilirsiniz ki, LG Mobile'ın başına nə gəldi? Bir sözlə LG bağlandı. Deməli, Motorola'nın da həmən aqibət gözləyir. Devam edək. Heç kimin ağlına belə gəlməyən hadisə baş verib. Deyəcəksiniz ki, nə baş verib? Mən deyim, siz qulaq asın. İlk dəfə olaraq, deyəsəm, Mediatek Qualcomm'a qulaq vurması verir. Mən deyim, nədir bu qulaq vurması? Siz də ki, bizi izləməkdə davam edin. OMDI Analitika şirkətinin məlumatına görə Mediatek keçən il 352 milyon çip sata bilib. Bu isə əvvəlkinə nisbətən 48% çoxdur. İndi bazarda Mediatekin payı 27%-ə qalxıb. Mediatek ilk dəfə olaraq dünya chipmaker bazarında, dünya chip bazarında artıq Qualcomm'u keçə bildi. Amma biz sevinə bilmərik. Mobil prosesorlar defisiti artıq özünü göstərir. Hətta Xiaomi yeni anons edilmiş smartfonların lazımı sayda istehsal edə bilməcəyini elan edib. Bunun əsas səbəbini koronavirusda axtarmaq lazım deyil. Bu defisitin atası səndimə Donald Trump əmidir. Çünki Huawei ABŞ sanksiyalarına tuş gələn kimi böyük acgözlüklə istehsal olunmuş prosesorları almağa başladı. Bu vaxt başqa şirkətlər isə Huawei'in prosesor daşınmağına baxaraq öz növbələrini gözləməli oldular. Bu da əlbəttə ki, büdcələri Huawei qədər olmayan Redmi və Realme kimi şirkətlərin düzəltdiyi qadjetlərin qiymətinin artmasına səbəb olur. Amma deyəsən Huawei nəhayət ki, özündə yaranmış çip problemlərinin həll olunmasına çox yaxındır. ARM şirkəti yeni ARM V9 arxitekturasını anons edib. Bu texnologiya ABŞ ixrac sanksiyasına düşmür. ARM V9 arxitekturası üzərində 10 il idi ki işləyir. Deyirəm, gör necə bir təsadüf alınıb ki, V9 arxitekturasını ARM bitirdi və bu hadisə Huawei'in skladlarında olan çiplərinin bitməsi ilə eyni günə düşdü. Amma bəzi məlumatlara görə isə V9 arxitekturası hələ də çiğdir. Amma ki, bu arxitekturanın reallaşdırmasını, tezləşdirilməsini qərarı verilir. Huawei'in xilasından tam danışmaq hələ tezdir. Çünki ABŞ şirkəti olan Nvidia, ARM şirkətini 40 milyard dolları almağa hazır olduğunu deyib. Əgər bu baş versə, ARM V9 ABŞ-a məxsus olacaq və Huawei'in eşiyə öləcək. Bu isə hələ baş verməyib. Deməli, Huawei'ə nə qalır? Ancaq ümidlə irəli baxmaq və yeni qadjetləri istehsal etmək. Huawei Band 6 Fitness Tracker'ına baxaq. Bu tracker geniş ekran, qanda oksigenin miqdarını ölçmə sensoru və 96 məşq rejimi ilə təchiz olunub. Buna Xiaomi Mi Band 6 Tracker'ına rəqib deyə bilərsiniz. Əsas olan isə əməliyyat sistemidir. Siz bilirsiniz ki, bu qolbaqlar əvvəllər bazara Honor adı ilə çıxırdı. Yəni ki, Honor Band 6-lar. İndi isə bu qolbağlar Huawei'in adı ilə çıxacaq və nəticə olaraq yenə də heç bir şey dəyişkənlik olmayacaq. Siz də bilirsiniz ki, bu qolbağların əməliyyat sisteminə görə Xiaomi'nin qolbağlarına çox ucuzdur. Və inanıram ki, bundan sonra da bir möcüzə baş verməyəcək. Bəzi infosuntulara görə Samsung özünün Z Fold 3-ünün üzərində güclü işlər aparıbdır. İndi artıq bu smartfonlar içəri qatlanan
ekranları düz iki yere katlanacak. Bunun ne kadar praktik olup olmamağına siz kıymet verirsiniz. Bilmirəm bu infoya necə reaksiya verim. Mən başa düşə bilmirəm. Yaxşısı budur siz bu üçə qatlanan Samsung haqqında öz fikirlərinizi kommentlərdə yazın. Üçə qatlanmanı anladım. Amma bu qarmonun üzərimizdə necə gəzdirəcəyimizi anlamaq çətindir. İndi isə A72 smartfonlarının info sınıtlarına qiymət verin. Bu info sınıtı Google Console-da yayılıb. Əgər screenshot'a inansaq, gadget Snapdragon 855 Plus prosesoru ilə çalışacaq. RAM-ı 6 GB Full HD Plus ekran olacaq. Bunu da başa düşə bilmirəm. Bilmirəm Samsung nəyə görə 2 il bundan qabaq istehsal olunmuş prosesorlarda yeni smartfonlar istehsal etməyə başlayıb. Bunu bilmirəm Samsung defisitlə, qənaiyyətlə mi və yaxud da ki ağıllı düşüncə ilə izah edəcək, amma mən bir şey 100% bilirəm ki, bunun qənaiyyətlə heç bir əlaqəsi yoxdur. Çünki özünüz də bilirsiniz ki, Samsung'un qiymətləri həmişə dağ başında olur, camallıqma başında olur. A72 də bunların içərisində bir önəmli yerlərdən biri tutur. Yəni ki, A72-lər də həmişə olduğu kimi çox baha satılır. İndi siz də öz fikirlərinizi bu barədə kommentlərdə yaza bilərsiniz. Realme özünün iki smartfonunu bazara təqdim edib. Birinci o qədər də maraqlı gadget deyil. Ona görə onun üstündən biraz yumşaq keçir. Əsas olan ikincidir. Realme X7 Pro Extreme Edition bizə öz xüsusiyyətlərini nihayət ki göstərdi. Məntiqlə bu elə Redmi X7 Pro smartfonudur. Axarlı ekranlı və ekran tezliyi kəsilmiş versiyası. Buna baxmayaraq $350 satılan əla xüsusiyyətli bir smartfondur. İkinci təqdim olunan smartfon isə Realme GT Neo oldu. Realme GT Neo MediaTek Dimensity 1200 prosesorunda olan ilk smartfondur. Qiyməti Redmi Note 10 Pro smartfonu ilə eynidir. Amma texniki xarakteristikası sadəcə əladır. Redmi Note 10 Pro'lar öz uğurlarının ilk uçuşunda vuruldular. Deyirəm, bu uğurlu uçuş çox qısa oldu. Realme özünün Realme GT Neo smartfonları ilə Redmi Note 10'ların uğurlarını kölgədə qoyacaq. Redmi Note 10 Pro'larla eyni göstəricidə olan smartfonları Realme təqdim etdi. Amma daha güclü prosesor, daha güclü cəld şarj və daha güclü yaddaşla. Amma burada şəkillərin çəkilməsi barəsində müəyyən suallar ortaya çıxa bilər. Amma mən ona əminəm ki, Realme GT Neo elə Redmi Note 10 Pro'lar kimi şəkillər çəkəcək. İndi isə Apple'dan danışaq. İnternetdə iPhone SE 3'lər və iPhone SE Plus'lar haqqında infozuntlar daha da çoxalıb. Deyəsən, Apple'ın informasiya təhlükəsizliyi üzərində qurduğu planları bir nəticə vermədi. Qısası, bu il bu smartfonların heç birini gözləməyə dəyməz. Əvvəl bu infonu Minchiko, indi isə Rossiyan təsdiqlədi. Onun sözlərinə görə SE gələnin təqdim olunacaq. Əvvəlkilərdən heç bir fərqi olmasa da 5G dəstəyi olacağı 100%-dir. Displeyi 4.7 inç olacaq. Apple, sənə nə olub? 2022-ci ildə belə mikroskopik displey kimə lazım olacaq? Apple, sən öz fanatlarından məzələnirsən deyəsən. Amma 2023-cü ildə bizi isə 6.1 inç ekranlı iPhone SE-lər gözləyir. Amma deyilənlərə görə frontal kamera güya ki, ucuz Çin smartfonlarında olduğu kimi damcıvari ekran dəliyində olacaq. Düzü, buna mən inanmaq istəmirəm. Ola bilsin ki, bu hansısa insiderin 1 aprel zarafatıdır. Amma bundan başqa, Apple'ın WWDC 2021 konferansı iyunun 7-sindən 11-nə kimi keçiriləcək. Əlbəttə ki, bu artıq tam təsdiqlənmiş bir informasiyadır, çünki özünün səhifəsində Apple bunu paylaşıb. Və bundan başqa biz əsasən həmin təqdimatda iOS 15-ci versiyanı macOS-i görəcəyik və watchOS-i, bundan başqa iPadOS-i görəcəyik. Bir sözlə software təqdim olunacaq, yəni ki, proqram təminatı təqdim olunacaq. Başqa məlumatlara görə isə Apple özünün offline təqdimatını edəcək və bu təqdimatda isə özünün çox innovativ VR şlemlərini təqdim etməlidir. Biz də hamı kimi bu innovasiyanı gözləməyə məcburuq. Əsas odur ki, bu təqdimat keçirilsin və bu təqdimatda biz nəhayət ki, söz verilən VR şlemləri görək. Yəni bizim gözlədiklərimiz Apple AirPower'ı gözlədiyimiz kimi olmasın. Güclü, möhtəkəm bir infosuntlar və anonslar nəticədə isə nəfəs. Siz mənə deyin, kimlərsə, sizdən kimlərsə AirPower görüb, heç mən də görməmişəm. Hətta Çinlilərdə bu alındı. Amma hələ də Apple nəyəsə gözləyir. Amma nəyi?
Bəs görəsən Xiaomi-dən nə xəbər var? Deyəcəksiniz ki, Xiaomi keçən həftə bütün həftəni öz təqdimatı ilə zəbt etdi. Bəli, mən sizinlə tam razıyam. Xiaomi keçən həftə öz smartfonlarını yağışdan sonra çıxan göbələklər kimi təqdim etdi. Qrafonda olan məlumata görə Mi Mix Fold bizə hələ gəlməyəcək. Bu smartfonlar Çin bazarı üçün ekskluziv olacaq. Bu da aydın məsələdir. Axı bu Xiaomi-nin ilk qatılan smartfonudur və hər belə smartfonlar üçün test sonrası olmalıdır. Yoxsa Xiaomi-nin Samsung kimi zibilə düşməsini hamı görə bilər. Amma Mi 11 Ultralar aprel ayının sonu, may ayının əvvəllərində bizim bazara gətirib çıxılacaq. Qiymətlərinə gəldikdə isə Mi 11 Ultraların qiyməti Galaxy S21 Ultraların qiyməti ilə eyni olacaq. Gəlin belə eləyək, siz kommentlərdə yazın. Mi 11 Ultra yoxsa Galaxy S21 Ultra? Bununla bağlı siz öz fikirlərinizi kommentlərdə yazın. Mi 11 Ultra yoxsa S21 Ultra? Bundan başqa bu səs vermələr bizim sosial şəbəkələrimizdə də keçiriləcək. Yəni ki, Instagram, Facebook, Telegram və Twitter səhifələrimizdə. Orada da biz həmin səs verməni keçirəcəyik. S21 Ultra yoxsa Mi 11 Ultra? Xiaomi keçən həftəki təqdimatda smartfonlarla yanaşı özünün 10 bit displeyli notebooklarını təqdim etdi. Qiymətinin 1000 dollara qədər olması diqqəti cəlb etdi. Mi Laptop Pro. Bu oyun laptopu deyil. Videosu 2 GB-lıq GeForce MX450. Amma bu notebook nazik və yüngüldür. Korpusu aviasiya alüminiumundandır. Display örtüyü Gorilla Glass şüşəsindəndir. Thunderbolt 4, 2 USB konnektorlu laptopda sonuncu nəsil i5 prosesoru, 16 GB RAM və 512 GB-lıq SSD ilə təchiz olunub. i7 prosesorunda olan versiyalarda var. Bu videonu Xiaomi-dən olan planşetlərlə bitirmək istəyirəm. Mi Pad 5. İlk olaraq onu deyim ki, Xiaomi bu planşetlərin sistem interfeysi üzərində güclü işlər aparıb. Bu, adi Android sisteminin uzadılmış versiyası olmayacaq. Deyilənlərə görə, bu sistem interfeysi Mi Mix Fold smartfonlarında olduğu kimi olacaq. Qısası Xiaomi, Mi Mix Fold və Mi Pad qadjetləri üçün xüsusi versiyalı MIUI sistemlərini işləyib hazırlayıb. Deyilənlərə görə Mi Pad 5-lər bu planşetlərin ən azı prosesorlarında fərq olacaq. Adi versiya MediTek-dən olan Dimensity 1200, Pro versiyası isə Snapdragon 870 prosesorlarından istifadə edəcək. Əsas xüsusiyyətləri isə yüksək tezlikli 2K displeyi və Harman Kardon-dan 4 səs dinamikinin olmasıdır. Display diaqonalı isə 11 inç olacaq. Xiaomi-dən verilən məlumatlara görə bu planşetlər qlobal bazarda satılmayacaq. Və salam, bugünkü videomuz demək olar ki, bitdi. İndi isə bizim bura gəlməyimizin əsas səbəbkarı, yəni Kartec Ofçu kanalının rəhbəri olan Kamilə təşəkkür eləmək istəyirəm və istəyirəm ki, ona öz təşəkkürümü həm kanalımın adından, həm izləyicilərimin, həm abunəçilərimin adından deyim. Çünki belə bir gözəl şəraiti bizə o yaradıb. Kamil, balıq ovu, istəyirsə də adi ova, tez-tez mi gedirsən? İlk növbədə siz salamlayıram və bütün takipçilərimizi salamlayıram. Təşəkkürlər. Və fürsətdən istifadə edib Kartec Ofçu kanalında bütün takipçilərini salamlayıram burdan. Anlıq salam olsun. Və sizin sualınızda cavab olaraq, bəli, deməli, ovlar, yəni bir neçə iki cür ovlar var. Bu iki cür deyəndə ovlar çoxdur, düzdür. Amma ki, biri var qışda, quş ovları olsun, bataqlı quşları var, sonra qoşan olsun. Yəni, qış vaxtı onların sezonu vaxtında açıq olur. Yəni, Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfdən ördək ovuna gedirik, qaşqalda ovuna gedirik. Və ov mövzunu qutarandan sonra balıq mövzunu başlayır. Hal-hazırda aprel ayında başlayıb, yəni təbələməmsə başlayıb balıq ovu. Gəlməyinə gedirəm, bəli, yəni həm quş ovuna gedirəm, doğuşan ovuna gedirəm. O ov bağlanandan sonra balıq ovu açılır. Balıq ovunda da ki, bəli, bura gəlirəm, yəni göllərə gedirəm, dənizə gedirəm. İlk yerlərə gedirəm bəli. Yaxşı, belə bir şey deyək. Bu Kartec Ofçu kanalı demək olar ki, təzə kanaldır, yəni təzə açılıb. Hansı fikirlə bu kanalı açdın? Mən həvəskar ovçuyam. Yəni, bəlkə sənə profesional ovçu deyək? Yox, profesional deməzdim. Yəni, profesional ovçular. Həm yaşıma görədir, yaşıma görə mənim profesional ovçu deyək. Tez-tez ova gedirdim. Aha. Yəni, quş ovuna gedirdim, mən doğuşan ovuna gedirdim. Getdiyimə görə də fikirləşdim ki,
Bəlkə mən də bir dənə kanal açım. Ha, bu uzun trend olub da, yəni bəli, Azərbaycanda bəli. Çox yayılıb. Bəli, bəli. Sən də ki, istədin ki, özümün də bir kanalın olsun. Bəli, bəli, tamamilə doğrudur. Bu, gördüm ki, yəni ki, ova həvəslənənlər, yəni əvvəllər yaşlılar gedirdi ova. Cavan təbəqədə, yəni bunlar da həvəsləniblər, ova gedirlər. Mən də dedim ki, onsuz da mən gedirəm, tez-tez ova gedirəm və belə bir kanal açdım. Həm həvəskarlar baxsın, həm gedə bilməyənlər baxsın. Həm də qocaman ovçular baxsın. Qocaman ovçular da bəli baxsın. Yəni görsünlər ki, biz hansı texnika ilə, hansı forma ilə ov eləyirik. Yaxşı, belə deyək ki, onda sən burdan, məsəl üçün, nə demək istəyərdin mən? Yeni ovçulara mı deyək, yeni balıqçılara mı? Nə təklifin olar deyək, nə məsləhət eləyə bilərdin? Məsləhət odur ki, birinci növbədə ən çox Şirvan kanalı gedirik. Şirvan kanalda bir balıqçının qabağında ən azından bir də görürsən, onlara balıqçı düzdür demək olmur, onlar özü brakonyer deyir. Nəyə görə? Bir balıqçının qabağında bir də görürsən ki, 15 dənə spinningdir. Yəni spinning çox olduysa bu brakonyer sayılır? Bəli, bəli, brakonyer sayılır o. Çünki qayda qanunla 2 və 3 dənə spinning və hərəsində də ki, 2-3 dənə qarmaq olmaqla istifadə edə bilər. Onsu da gəlsə, 2 dənə də atçon gələcək. 10 dənə atçon da, onun hamısı vuran deyil onsuz da. Yəni, nətər deyilə, balıq düşən deyil 10 dənə hamısı. Düşsə də 1-2-sinə düşür. Yəni, onu demək istəyirəm ki, bir balıqda gözü çox olmalı. Ay, sağ olun, çox sağ olun. Mən yenə də sizə öz təşəkkürümü bildirəm ki, belə bir gözəl dincəlməni, belə bir gözəl istirahəti mənə yaşatdınız. Mən çox minnətdaram sizə və hamını Kartej Ovçu kanalına abunə olmağa dəvət edirəm. Bir daha Kamil sizə təşəkkür edirəm. Çox sağ olun. Sağ olun, mən də sizə təşəkkür edirəm. Çox xoş oldu sizinlə balıq ovuna gəlmək. Bir daha sağ olun. Təşəkkürlər. Sağ olun. Vəssalam. Bu günlərində bizim bu videomuz sona çatdı. Bizim kanalımıza abunə olmağı unutmayın. Kartej Ovçu kanalına da abunə olmağı unutmayın. Bizim sosial şəbəkələrdə olan səhifələrimizi də yaddan çıxartmayın. Facebook, Instagram, Telegram, Twitter və TikTok səhifəmiz. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram.